Azərbaycana qarşı təhqir müxalifəti əsasən Almaniyada mərkəzləşib. Azərbaycanı qaralamaq üçün fəaliyyət göstərən bu qrup sosial şəbəkələrə qarşı sərt məhdudiyyətlərin tətbiq olunduğu Almaniyada yuva salıb. Maraqlıdır ki, məhdudiyyətlər onlara tətbiq edilmir və söyüş müxalifəti Almaniyada sərbəst fəaliyyət göstərir. Əslində insan haqları deyəndə insan haqlarının ən çox tapdandığı yer elə Avropanın göbəyində yerləşən Almaniyadadır. Çünki burada elə eyni zamanda baxmayaraq ki, sosial şəbəkələrə sərt məhdudiyyətlər qoyulubdur və lazım olduqda bu sərt məhdudiyyətlərdən istifadə edirlər. Amma nədənsə Azərbaycana qarşı söyüş ritorikasından çıxış edənlər, ümumilikdə təhqir müxalifəti adlandırdığımız o antimilli fəaliyyət göstərən Milli Şura tərəfindən istiqamətlənən bir sıra Azərbaycana qarşı və Azərbaycanın siyasi ritorikasına təhqir, söyüş gətirənlər və ayrı-ayrı şəxsiyyəti, ümumilikdə Azərbaycan xalqını daima təhqir atəşinə tutanlar nədənsə Almaniyada yuva salıblar və eyni zamanda Almaniyanın özündə baxmayaraq ki, sosial şəbəkələrə sərt məhdudiyyətlər qoyulubdur. Bu yuva salmış təhqir müxalifətinə heç bir məhdudiyyət aid deyil. Eyni zamanda sanki burada insan haqlarından söhbət getmir, insan haqlarının tapdanmasından söhbət getmir və onlar yaxşı başa düşərək ki, Azərbaycanın milli mənəvi dəyərlərində söyüş ritorikası ümumilikdə qəbul olunmur. Məsələ, təhqir müxalifətinin yuvasını da məhz Almaniyada məskunlaşdığı və Azərbaycana qarşı zaman-zaman bu makinadan istifadə etməklə çalışırlar ki, həm xalqımızı təhqir eləməklə aşağılasınlar, eyni zamanda ayrı-ayrı ictimai siyasi xadimləri təhqir eləməklə məhz onların nüfuzuna xələl gətirsinlər. Görünür, Almaniyanın özündə hər kəs artıq yaxşı başa düşür ki, bu dövlətinin mahiyyətində məsələ faşizm mahiyyəti hələ də durmaqdadır və eyni zamanda da ikili standartlar burada ən üst səviyyəyə gəlib çıxmışdır ki, insanları, dövlətləri, xalqları bunlar ayıraraq kimə nəyi mümkündür edirlər və qeyd etdiyim kimi o təhqir müxalifətini Azərbaycana qarşı istifadə edirlər, onlara məskunlaşmağa icazə veriblər. Amma digər özlərinə qarşı hər hansı bir məsələ olanda sosial şəbəkələrində çox ciddi və sərt məhdudiyyətlər həyata keçirilir. Bu baxımdan da insanlar gərək ilk növbədə güzgüyə baxsın, sonra başqasına bir nəsə düzsün, qoşsun. Belə yerdə deyirlər, oğru elə qışqırdı ki, doğrunun bağrı çatladı. Bu baxımdan da Almaniyanın ümumilikdə Azərbaycan kimi müstəqil, müdrik siyasət yürüdən və o cümlədən tərəfdaşlıq ideyaları hər zaman təşəbbüsünlə çıxış edən, bölgədə sülhün, əminamanlığın təminatçısı kimi, qarantı kimi çıxış edən bir ölkəyə qarşı zaman-zaman belə meyillərdən istifadə etmələri əlbəttə ki, qəbul edilməzdir. Və bilərəkdən də bir daha deyirəm ki, Azərbaycanın o antimilli fəaliyyət göstərən şurasının təhqir müxalifətinin yuvasını da məsələ Almaniyada formalaşdırıblar.